Akşamınız xeyir olsun, Kanal S izleyiciləri hər birini salamlayırıq. Artıq bu həftədən etibarən hər həftənin cümə axşamı və cümə günü Eşitməyən Qalmasın layihəsi ilə evlərinizin qonağıyıq. Bəli, Eşitməyən Qalmasın sizlərə marifləndirici, məlumatlandırıcı mövzularla gəlir. Odur ki, bizi izləməyi unutmayın. Bugün isə çox maraqlı qonaqlarımız olacaq, tapdıq. Bəli, iki xanım qonağımız var ki, bugün onlarla gözəl bir həmsöhbət olacağıq və inanıram ki, ekran qarşısında bizi izləyənlər də efirimizdən böyük bir zövq alacaqlar. İstərdim ki, o zaman Nurhan, vaxt itirmədən elə iki qonağımız bizlə bərabərdir. Qısa bir araya ayrılaq və qonağımızın yanından sizi bir daha salamlayaq. Qonağımız Gülüstan Orucovadır, psixoloq qonağımız. Buyurun, siz də tamaşaçıları salamlayın və mövzumuza keçid alaq. Salam, hər kəs xoş gördük. Sizin verilişinizə də uzun ömürlülük və uğurluq arzulayıram. Çox sağ olun Gülüstan xanım. İstərdim elə vaxtı çox uzatmadan bugünkü mövzumuza keçid alaq. Bilirik ki, istər kişilərdə, istərsə də böyüklərdə bir problem var, qorxu problemi. Bəs bu qorxu insan həyatında özünü necə göstərir? Qorxunun həyatımızda nə kimi rolu var? Çox gözəl sualdır. Bütün psixoloji problemlərin əsasında zaten qorxu yerləşir. Bəzən insanlar onu özləri açıq şəkildə hiss edirlər, bəzən isə özləri də dərk eləmirlər, buna şüuraltı qorxular deyirlər. Məsələn, buna həm də negativ düşüncələr kimi belə bir psixologiyada ad veriblər. O negativ düşüncələr insanın həyatdakı irəlenməsinə, yeni-yeni nailiyyətlər əldə etməsinə, çox negativ təsir edir. Çox negativ təsir edir. Yəni ki, qorxulardır. Əslində bunun adı qorxudur. Məsələn, bir iş görmək istəyirsən, deyirsən ki, bu məndə alınmayacaq. Artıq sən özün özüvə, o görmək istədiyin işə bir negativ enerji ötürürsən. Bu negativ enerjidən necə xilas olmaq olar? Demək, insan olur bəzən insanlar var ki, məsələn, biz onlara el arasında qara düşüncəli deyirik. Bunlar isə əslində şüuraltı qorxulardır. Məsələn, bir iş görməkdən, yeni bir işə başlamaqdan çəkinirlər, qorxurlar. O qara düşüncəli olurlar demək olar ki. Bunu necə qarşısını almaq olar? İnsan özü öz üzərində işləməlidir. Çünki bilirik ki, yenə də psixologiyanın bir gözəl bir deyimidir bu. İnsan öz-özünün həkimi olmalıdır, bəli. İnsan öz-özünün müəllimi olmalıdır. Birinci, bizim hər şey özümüzə qarşı çevirməliyik, yaxşını da, pisi də. O pisi özümüzdən uzaqlaşdırmaq üçün negativ düşüncə beynimizə gələn kimi biz onu durdurmalıyıq. Gözəl bir şey haqqında düşünməliyik. Məsələn, mən bilirsiniz ki, Maya Uşaq Bağçasında çalışıram, az yaşlı uşaqlarla işləyirəm. Logopedik qüsurlu uşaqlarla, demək olar ki, ən çox işimizdir bizim. Deməli, məsələn, tibb elmi deyir ki, 2 yaşından 5 yaşına qədər uşağın beynində motorika deyirlər, o bərkimədiyi üçün, eşitmə, sonra nitq motorikası bərkimədiyi üçün o çox tez zədələnə bilər. Tibb elmi ən birinci üstünlük verir bunu insanda, məsələn, göy öskürək deyirik biz el arasında. Bəli. Məsələn, bu öskürəkdən qala bilər, müəyyən xəstəliklərdən qala bilər bu nitqəki qüsur. Qorxudan da o ləngimələr baş verə bilər. Bəli, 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 bəli. Mən bunu xüsusi elmi mənbələrə əsaslanaraq deyirəm ki, məsələn, uşaqlar valideyn də bilmir, yuxuda qorxurlar. Aha. Ya məsələn, dayələr uşaqları qorxuzurlar. Məsələn, sən özü yaxşı aparmasan, məsələn, bir qolu zorbalı əmi gələcək, səni verəcəm ona. Məsələn, mən oxuduğum rus mənbələrindən belə bir uşaqlarda, məsələn, logopedik qüsur yaranıb sonradan. Məsələn, uşaq yeni axşamı Şaxta baba formasında, Şaxta baba gəlir, amma sonra birdən Şaxta baba öz papağın, maskasının üzündən çıxardanda uşaq görür ki, bu Şaxta baba bunun atasıymış. Orada olmuş bir hadisədir, yəni səhih mənbədəndir. Uşaq qorxur və onda nitqində qüsur yaranır. Gülsün xanım, bəs bununla mücadilə hansı şəkildə aparılır? Yəni siz özünüz bir psixoloq olaraq bununla necə savaşırsınız? Biz birinci valideynlərlə işləyirik. Birinci valideynlərə başa salırıq ki, maksimum dərəcədə uşaqları qorxutmaq olmaz.
onları evdə tək qoyma olmaz. Məsələn, uşaqlar var ki, qaranlıqdan qorxurlar. Uşaqlar var yuxuda qorxurlar. Bəli. Yəni o qorxunun insan uşağa nə zaman gəldiyi bilinmir axı. Həm də Bəli. Uşaq onu izah elə bilmədiyi üçün valideyn də bir gün görür ki, uşaqda məsələn nitqində qüsur var artıq. Bir də ən gözəl onun metodu odur ki, uşağa həmişə mənəvi dəstək olmaq lazımdır Bəli. Və ona o qüsur kimi onu uşağın gözündə böyütməmək lazımdır. Əksinə, demək lazımdır ki, bu boş bir şeydir, keçəcək, gedəcək. İstənilən xəstəlik belədir. Yəni, xəstəliyin üzərində əsməsən, ona həyatında yer verməsən, o səni doğrudan da çox qısa bir zamanda tərk eləyəcək. Böyük insanlar da, yəqin həyatımızda var da, belə deyə, deyir, 35 yaşı var, filan şeydən qorxub, nə bilim. Onlarda bu proses necə baş verir? Əslində onlar elə uşaqlıqdan yaranan indiyə qədər yığılıb, olan zərələrdir. Bir özə verir sonra. Bəli, onlar müalicə almırlar. Məsələn, bizim cəmiyyətimizin ən böyük problemi odur ki, psixologa getməyi özlərinə ayıb Bəli. Bilirlər. Amma halbuki özümüz də indi izləyirik, görürük ki, xarici ölkələrdə hər bir ailənin özünün psixologu var. Zamanında uşaq psixologa göstərilsə və zamanında uşağı, necə deyim, məsələn, valideyn özü bir psixoloq olmalıdır. Evdə uşağına sual verməlidir ki, məsələn, sən niyə tək qalmaqdan qorxursan? Aha. Məsələn, sən niyə bu şeydən qorxursan, oğlum? Yəni, belə bir sual, ya qızım, bu sualı vermək lazımdır övlada. Yəni, övladla ən azından bir şəxsiyyət kimi davranmalıyıq. Çox təəssüf ki, bizim cəmiyyətdə biraz belə geri qalmalar var. Bəli. Yəni, uşağa heç kim şəxsiyyət kimi baxmır. Qorxunun zərərlərindən danışdıq ki, bizə mane olur. Planlarımıza, gələcəyimizə, uğur qazanmağımıza mane olur. Bəs siz vurguladınız ki, verilişdən öncə xeyirli qorxu da var. Bəs bu nədir? Tamaşaçılarımız bunu da bilsinlər. Çünki bilirsiniz necədir? Yəni, qorxu iki cür qorxu var da. Bir zəhərləyici, bir də insana əksinə xeyir gətirici. Məsələn, özümüzü blok eləyirik, negativ düşüncələr, o zərərli qorxulardır. Amma məsələn, insan, düşünün, İnsan Allahdan qorxmasa, övlad valideynindən qorxmasa, mən bilirəm, belə bir deyim var, bu sitatdır. İnsan nə qədər çox azaddırsa, bir o qədər çox cinayətkar olur. Aha. Ona görə də insanların mütləq məhdudiyyəti olmalıdır. Bunlar əslində xeyirli qorxulardır və o qorxuların da çox, məsələn, dərinə getməsən, fəsadları olmur. Bəs bu problemlərin aradan qaldırılma müddəti, konkret bir müddəti varmı, yoxsa necə? Ümumiyyətlə, psixologiyada seanslar bir həftə 10 gün arası, bəzi hallarda isə 15 gün. O xəstəliyin uzunluğuna, necə deyim, təsirinə baxır da. Yəni ki, bu insanın bədənində nə qədər etkiləyib. Miqdarına baxır da az və çox. Bəli, bəli, bəli. Bir söz deyim, məsələn, psixologiya elmi ruhu sağaldır. Ruhun qidasıdır. Heç elə bir pasiyentiniz olubmu ki, bu problem aradan qalxmayıb? Qalxmayıb, gəlməyiblər, davam etməyiblər, bəli, qalxmayıb. Yenə də deyirəm, bir də enerji söhbət də var da. Düzdür. Yəni ki, hamımız bilirik ki, insan var ki, onun enerjisi insanı sıxır. Hətta loqopediyanın özündə var ki, məsələn, əgər uşağı bir loqopedə aparmışsansa, əgər uşaq 2 gün, 3 gün o loqopedlə ağlayırsa, artıq sən o loqopedi dəyişməlisin. Aha. Bəli. Nə maraqlı. Bəli, Gürsan xanım, psixologlar var ki, artıq yeni bu tendensiya yaranıb cəmiyyətimizdə də. Elə psixologlar var ki, onlar bildirirlər ki, biz onlayn şəkildə sizdən bu problemləri aradan qaldıra bilərik. Yəni, mənə çox maraqlıdır. Bu problemləri aradan qaldırmaq üçün birbaşa göz kontaktı olmalıdır mı, yoxsa psixolog onu telefon zəngi ilə və yaxud da onlayn şəkildə bu problemi aradan qaldıra bilər? Mən sizə üzr istəyirəm. Mütləq və mütləq offlayn görüşlər daha effektlidir. Aha. Heç kim onlayn təhsili, məsələn, təhsil onlayn ola bilər. Çünki sənə bir şeylər diktə eləyirlər, sən onu yazırsan və oxuyursan. Amma bu psixoloji problem belədir ki, mən düşünürəm ki, offlayn daha güclü effekt verir. Bəli, göz kontaktı ilə siz? Bəli, göz kontaktı, əl təması var. Orada, məsəl üçün, tutaq ki, uşaq ağlayırsa, sən durub onun başını tumarlamalısan, onun əlindən tutmalısan, sən ona bir müəyyən istəyib münasibət göstərməlisən ki, uşaq ağlamasın. Ən çox hansı problemlərlə sizə şikayət edirlər? Ən çox qorxular. Ancaq qorxu? Ən çox qorxular, bəli. Çünki bütün uşaqların ən birinci, hətta onların, məsələn, təkcə nit qüsurlarında yox, məsələn, hiperaktivliklərində belə onun
təsirində haradasa qorxunun rolu var. Gülsün xanım, təbii ki burada bu mövzuları ümumi olaraq danışıq. Təbii ki psixologiya geniş bir elmdir. Çox, bunların hər birinə xüsusi olaraq bir vaxt ayrılmalıdır. Və mənə bir sual da maraqlıdır ki, baxın, şəxsi həyatınızda, ailənizdə sizə öz problemləri ilə bağlı bir övladlarınız üst tuturlar mı? Bəli, yəni onlara bir yardımınız dəyə bilirmi, yoxsa psixoloq sadəcə kənarda gələn pasiyentlərə yardım edə bilir? Ya, çox gözəl sual verdiniz. Zaten bizim İslam dinimiz deyir ki, bir övladın həyatdakı mövqeyindən, onun və günahlarından ana sorumludur. Birinci növbədə analar psixoloq olmalıdırlar. Mən də şükürlər olsun, Allahımdan çox razıyam, iki övlad sahibiyəm. İkisinin də əxlaqına əlhəmdülillah. Yəni, məsələn, mənim oğlum oxuduğu məktəbin zavuçu mənə deyib ki, üzr istəyirəm, mən sizin oğlunuza, sizə görə yox, onu şəxsən özünə görə hörmət edirəm. Yəni, düşünürəm ki, bu mənim üçün ən böyük mükafatdır. Bəli. Mənim balaca oğlum xaricdə təhsil alır. Ona işlədiyi magistr fakültəsində oxuyanlar bilirsiniz, dəmi işləyirəm, oxuyurlar. Bir Yunanların restoranında asistent kimi çalışırdı. Ona orada gözəl ailənin gözəl oğlu deyirdilər. Və mən inanın ki, çox böyük qürur duydum. Nə gözəl ki, bəli, bəli. Yəni ki, əcnəbi, türkü sevməyən bir millətdən bu cür tərif almaq, yəni ki, böyük, bəli, təbii ki, biz də həqiqətən qürur verici bir haldır. Bəli, vətəndaşımız. Gülsün xanım, sizə ayrılan vaxtdan 2-3 dəqiqə vaxtımız qalır. Və son olaraq, bax, bizi izləyənlərə, efir qarşısında olanlara, psixoloqları üst tutmaq istəyənlər və savadlı psixoloq axtaranlara nə tövsiyələr edərdiniz? Düzgün seçim aparsınlar, düzgün araşdırsınlar. Yəni, əsas gündəmdə olmaq, reklamda, özünü reklam eləmək şərt deyil də. Mən ümumiyyətlə sarafanlı reklamı deyirləri, sarafanlı radio deyirlər ustada. Ona çox üstün verirəm, bir də Tıqanska reklamı deyirlər ona. Adətən mənim bütün pasiyentlərim, mənim pasiyentlərim göndərir. Ən yaxşı reklam elə odur. Məncə də odur. Gülsün xanım, təşəkkürümüzü bildiririk. Sağ olun, gecənin bu vaxtı vaxt ayırdınız və bizlə bərabər oldunuz. İnanıram ki, bizi ekran qarşısında izləyənlər də filmimizdən, yəni bu dəqiqələrdən böyük bir zövq aldılar. Və qısa bir araya ayrılırıq, ardından növbəti qonağımızla bərabərliyimiz davam edəcək. Verilişimizin baş sponsoru olan Protəmir İnşaatda təşəkkürümüzü bildiririk. Protəmir İnşaatda evlərin təmirinin 1 kvadrat metri 350 manatdan başlayır. Amma burada Nurana hissəli ödəniş də var ki, 50% ilkin ödəniş ödəyə bilərsiniz. Yerdə qalan hissəni isə 24 aya hissəsi ödəyə bilərsiniz. Evlərin bütün təmirinə 5 il zəmanət verirlər Protəmir. Əlaqə nömrələri və Instagram hesabları qeyd olunub. Evlərinizin təmirinə görə Protəmirə müraciət edə bilərsiniz. Növbəti təşəkkürümüz isə Gəncə Şəmkir şosesinin 5-ci kilometrliyində yerləşən Məryəm Meblədir. Hansı ki, bizim studiyamızın qonaqlarımız üçün nəzərdə tutduğumuz elə mebillərimiz də sırf Məryəm Mebildəndir. Siz orada istər qonaq otağı, istər yataq otağı, istərsə də mətbəx üçün mebilləri Məryəm Mebildən əldə edə bilərsiniz. Bəli, dəyərli tamaşaçılarımız, artıq verilişimizin ikinci hissəsindəyik və iş xanımı Kəmalə Raqubova bizlə bərabərdir. Kəmalə xanım, axşamınız xeyir olsun, xoş gəlmişsiniz. Təşəkkür edirəm bu vaxtı izlədiyinizə görə, mən də bura dəvət elədiyinizə görə tapdıq müəllim Nurani xanım, təşəkkür edirəm. Əvvəldən başlayaq ki, necə uğur qazanmışsınız və o pillədən, yəni indiki yerə qədər gəlib çıxmışsınız. Mən də adi xanım idim, dövlət işində işləyirdim, amma inamsızlıqlarımla, nə bilim, bu həyata olan ümidlərim, xəyallarım, yəni belə hər bir xanım kimi mən də sadə bir xanım idim. Amma çox xəyallarım vardı, böyük xəyallarım var idi. Bir şəkildə düşünürdüm ki, xəyallarım həyata keçəcək, bir tərəfdən də ümidsizlik olurdu. Əlbəttə, təbii ki, bütün insanlarda olur bu. Amma mən belə bir psixologiya ilə irəllədim ki, qulaqlarımı yumdum, gözümü yumdum, əks reaksiyaları, negativlərin heç birini eşitmədim, görmədim. Sadəcə bir işıq var idi qabaqda, o işığa doğru irəllədim. Deyir ki, Allah deyir ki, niyyətin hara mənzilin ora. Bəli, niyyətin hara mənzilin də ora, bəli, elə də oldu. Niyyətimə doğru pillə-pillə addımladım. Əlbəttə, bu addımlayarkən mütləq maniyələr çıxdı qabama. O maniyələri də səbirlə atlatdım. Bəli, baxın, Kəmalə xanım, sırf hansı gün qərar verdiniz ki, bu onlayn bizneslə məşğul olacaqsınız və o necə baş verdi?
Bilirsiniz, çox maraqlı sualdır, bunu nə vaxt qərar verdim. Hökumət işində işləyirəm, dedim, dövlət işində işləyirəm. O işimi çox sevirəm, o işimi əlimdə tutaraqdan, o işdən vaz keçmədən ikinci bir iş istəyirdim, biznes istəyirdim. Və bunu ancaq onlayn qura biləcəyimi artıq qərar verdim və çox da uğurlu alındı. Yəni iki işi bir arada çox möhtəşəm idarə edirəm. Kəmal xan, bu işin üstünlüyü nədir? Bax, hansı yerə qədər yüksələ bilər bir şəxs sizə müraciət etsə? Burada yani son yoxdur. Nə qədər uğurlu ola bilirsənsə uğurların yani axırı yoxdur. Burada milyon dollar mükafat var. Milyon dollar? Bəli, 1000 dollardan başlayır, milyon dollar mükafata qədər gedir. Nə maraqlı, gəlir siz tərəfə. Buyurun, gözünüzdə yeriniz var. Yəni, sonu yoxdur, nə qədər bacarsan, uğurlu ola bilərsən. Və bu işin ən gözəl tərəfi nədir, bilirsiniz, nədir, hansı tərəfini sevirəm. Məsələn, burada bugün gələn sabah məni gəlib keçə bilər. Bu tərəfini çox bəyənirəm. Məsələn, rəqabət var. Bəli, yəni burada elə bir şey yoxdur ki, sadəcə mən yuxarıdayam, vəssalam, məni heç kim keçə bilməz. Xeyr, məndən bacarıqlı bir insan, bir xanım məndən daha çox çalışsa, daha inatkar olsa, gəlib mənim rütbəmi də aşıb keçə bilər. Yəni bu super bir şeydir. Bu heç bir idarədə belə bir şey yoxdur da, yəni bir məktəbin direktoru 30 il bir direktor olur da, amma bizdə elə bir şey yoxdur. Yəni bacarıqlı adam öz mövqeyini tuta bilir. Necə ki, idarələrdə çox vaxt nə baş verir? Deyir ki, mən çox çalışıram, müdürümdən çox çalışıram, amma gəl müdürümdən böyük vəzifəyə keçə bilmirəm, ondan çox qazana bilmirəm, amma bizdə elə şey yoxdur. Qazanan, işləyən mütləq əldə eləyir. İndi sirr deyilsə, Nuran, üzr istəyirəm. Kəmal xanım, ən aşağı maaş sizdə nə qədər olub, nə ən üstün maaş? Bax, sizdən söz edək. İlk maaşım 3 manat 60 qəpik olubdur. Bunu ilk dəfə işə başlayarkən artıq əldə elədim. Ən belə üstün... Neçə günlük maaşınız idi? Çox üzr istəyirəm. 21 günlük maaşım idi, heç nə eləməmişdim. Sadəcə evimə, özümə lazım olan bir şeyləri əldə eləmişdim. Kəmal xanım, indi ən üstün maaş, belə sirr deyilsə sizdə? Yəni, nə qədər maaş olub sizdə? Mükafat, ən böyük mükafatım 6000 dollar olubdur. Amma 21 gündən bir maaşım 2500-3000 arası olub. Nə gözəl. Aha, nə gözəl. Yəni, biz ildə 18 dəfə maaş alırıq. Kəmal xanım, bəs bu işin digər real həyatımızdakı üstünlükləri nədir? Sizin üçün bu işin üstünlükləri nədən ibarətdir? Ən böyük üstünlük burada qazandığım dostluq, burada insan münasibətləri. Ən böyük uğurum mənim budur. Minlərlə evindən çölə çıxa bilməyən xanımlara dəstək olmaq, onları əlindən tutmaq, onları özgüvənli, öz ayaqlarının üstündə dura bilən bir xanım kimi yetişdirmək və bunu incə-incə, mən həmişə bir sözüm var, brilliant üzü üstündə necə usta işləyir incə-incə, mən də elə evdar bir xanımın üzərində incə-incə naxışlarla işləyib onları bir brilliant halına gətirirəm. Gözəl bir, adi bir təbiət daşından gözəl parlaq bir brilliant üzüyə çevirə bilirəm, məsələn, o qaşa çevirə bilirəm. Bu bacarımla da şükürlər olsun, deyirəm, Allahıma şükür eləyirəm ki, mən belə bir şeylər bacara bilirəm və bunu yüzlərlə xanımı bu cür yetişdirmişəm. Yazı yazmaqdan tutmuş nitqinə qədər, fikrinə qədər dəyişə bilmişəm. Əslində elə bəylər var ki, onlar xanımları icazə vermirlər də işləmək, amma sizə müraciət etsələr evdə oturmaqla həm işləyirlər, həm dünya görüşləri artar, həm də ki, belə deyək, qazanc əldə edirlər. Əslində, xanımlar bəhanə edirlər, yoldaşım icazə verməz, amma yoldaşları, çoxu mənə yoldaşları müraciət ediblər. Kəmal xan, mənim yoldaşımı siz Allah bu işə düzəldi, başı qarışsın. Çünki məni çox idarə edir, çox güdür. Bu da kişilər bilirsiniz ki, diskonfort edir. Nə olar, onu da bu işə cəlb edin, mən çox eşitmişəm bunu kişilərdən. Əslində, xanım onların özləri bəhanə gətirirlər, yoldaşım icazə verməz, artıq onların necə deyilər, bəhanəsidir, təmbəlliyidir. Amma çox kişi istəyir ki, xanımı bir şeylər əldə eləsin, bir nailiyyət əldə eləsin. Bu kişinin də həyat yoldaşında xanımına olan dəyəri artır, gözündə dəyərli olur. Onun bir şeylər bacardığını gördükcə o da fəxr eləyir xanımına, qürur duyur. Məsələn, mən bu işə başlayanda yoldaşım deyirdi ki, nə işdir, nə işlə məşğul olursan, kim işin var, gedirsən, dövlət işinə gəlirsən, sənə lazımdır, başımı yorursan, telefonla çox məşğul olursan. Amma deyir, mən heç ara getmirəm, onsuz da telefon əlimdədir. Kimisə statuslarına baxmaq və yaxud da serial izləməkdənsə, sosial şəbəkələrdə boş-boş vaxtımı keçirtməkdənsə, mən vaxtımı pula çevirəcəm, internet vasitəsilə pul qazanacam. Bu ideologiya ilə yavaş-yavaş yoldaşım gördü ki, biznesim artır, artıq mən real 1000
1000 manatlar gətirirəm. İndi yəqin fikri dəyişir. Maddi baxımdan da dəstəyiniz oldu bir ailə büdcəsinə. Əlbəttə ki. Kəmal xanım, olur mu ki, elə şəxslər gəlib müraciət etsinlər və müəyyən vaxtdan sonra yorulsunlar və bu işi yarıda buraxsınlar? Bəli, çox olur. Belə deyim də, çox vaxt onların xarakterləri, xasiyyətləri ilə bağlı bir şey olur. Hətta böyük məbləğdə pullar belə qazansalar da işlərini yarım qoyub gedə bilirlər. Belə deyim də, onların hədəflədiyi bir yer var idi. Ora çatırlar və dayanırlar. Hədəfləriniz çox böyük olmalıdır, irəli olmalıdır. Mən özümdə də olubdur. Məsələn, çox böyük bir hədəf qarşıma qoymuşam, o hədəfə çatıb stop eləmişəm. Sonra amma özümü toparlamağı bacarmışam. Yeni hədəflər qoymuşam qarşıma. Kəmalə xanım, bildiyim qədərilə bu iş bir komanda işidir. Bəli. Bəs o komandanı necə formalaşdırırsınız, necə yaradırsınız? Seçimləriniz necə olur? Bəli, bacardığım qədər insanları pozitivə çevirməyə çalışıram, ideyalarını, fikirlərini pozitivə yönləndirməyə çalışıram ki, bu iş pozitivliklə yaranan. Çünki insan ünsiyyəti, insan münasibətləri həmişə qarşılıqlı pozitiv münasibətlər şəklində olur. Bizim də işimiz insan ünsiyyət, münasibət üzərində qurulduğuna görə hamımız pozitivliklə işimizi irəlilətməliyik. Bacardığım qədər bunu insanlara tətbiq eləməyə çalışıram. Bəzən alınır, bəzən alınmır. Alınmayanları da qəbul edirəm, alınanlarla əlbəttə ki işimə davam edirəm. Kəmal xanım, bölgələrdən, regionlarımızdan sizə müraciət edən varmı? Yoxsa sadəcə Bakı şəhəri üzrə? Ən çox elə bölgələrdəndir. Çünki Bakı ərazisində, Abşeron ərazisində iş yerləri onsuz da çoxdur. Bir şəkildə iş yeri tapa bilirlər. Amma rayonlardan... Yəqin evdən xanımlar ən... Bəli, bəli. Rayonlardan daha çox içindəki o var işkolik bir xanım olmaq, iş xanımı olmaq, biznes xanımı olmaq dəyişmək istəyirlər. Çox dəyişirlər. Mənə zövq verir də o xanımların ilk gəlişi və bir müddət sonra o duruşları... Həm görünüş cəhətdən gözəlləşmələri, həm beyinlərinin gözəlləşmələri bu mənə çox gözəl təsir edir. Bir müəyyən bir kriteriyalarınız varmı ki, bu yaşdan bu yaşa qədər insanlar müraciət eləsin? Yoxsa yaş fərqi yoxdur, bir məhdudiyyətiniz yoxdur? Yaş fərqi yoxdur, boy fərqi yoxdur, savad tələb eləmirik, görünüş tələb eləmirik. İncə-incə, yavaş-yavaş, bayaq dediyim kimi, üzərlərində işləyirik, olmayanlarını düzəltməyə çalışırıq, amma o insan da tabi olmalıdır, belə deyim, razılaşmalıdır. Mənim, məsələn, bu tərəfdən kəsintilərim varsa... Müxtəlif şərtlər var da, yəqin ki. Yox, elə bir şərtimiz yoxdur. Hər kəs, məsələn, bu işə ideal ola bilməz. Bir işin mütləq başlanğıcı var, təcrübə dövrü var, öyrənmək dövrü var. Onlardan keçən adam irəliyə doğru gedir. Adam var, öz üzərində işləmək istəmir. Öz kriteriyalarında qalmaq istəyir, onda biraz çətin olur. Mənim ən çox inkişaf elədiyim dövr pandemiya dövrü idi. Deməli, o bayaq dediyim 43 ölkə üzrə, MDB ölkələri üzrə ən çox rütbə açan liderlərin lideri statusunda həmin pandemiya dövründə açdığım rütbələrlə. Nə gözəl. Aha, çox gözəl. Əslində, burada bir məqam var. Hər kəs pandemiyanı bəhanə eləyib, yox, yox, iş dayandı, pandemiyadır deyəndə mən fürsətdən istifadə elədim. Baxın, sizdən başqa orada Azərbaycanlı vətəndaşlardan kimlərsə iştirak edirdi, yoxsa necə? Bəli, bəli. Biz bir komanda şəklində getmişdik, 40-a yaxın adam idik. Çox qəşəngdə təmsil elədik ölkəmizi orada, səhnələrə çıxdıq Azərbaycan plakatı ilə. Çox sağ olun. Yüzlərlə ölkə arasından, bəli. Buyurun, ona. Və istəyirəm ki, elə bu sualımı ünvanlayın, bununla da siz fikirlərinizi, son fikirlərinizi bizə bildirəsiniz. Baxın, bu işi nə dərəcədə rəsmi hesab etmək olar? Bir müqavilə imzalanırmı işçilərlə sizin aranızda, yoxsa necə? Rəsmidir. Biz dövlətə vergimizi ödəyirik, hər şey qayda qanun çərçivəsində. Dövlət mənim qazancımı da bilir, aylıq ödədiyim vergini də bilir, vaxtı-vaxtında vergilərimizi ödəyirik. Hər şey rəsmi şəkildədir. Yəni, bir manat o tərəf, bu tərəfə ola bilməz. Həm izləyicilərə, həm sizlərə dəvət elədiyinizə görə, izlədiklərinə görə minnətdarım. Çox sağ olun. Gələn görüşlərə dək. İnşallah. Dəyərli dostlar, biz də qısa bir araya ayrılırıq və ardından sizinlə sağollaşırıq. Sabahlarımızı mütləq şəkildə izləyin ki, bu olanlardan, yeniliklərdən, müzakirələrdən kənar qalmayasınız.